Daxil olduq mənzilimizin içərisinə, dəyərli izləyicilərimiz. Ümumi sahəsi 56 kvadrat metrdir. Orta mənzil, orta mərtəbə. Təqdimata başladıq mənzilimizin qonaq otağından. Təmirdən sonra qeyd elədim ki, mənzildə yaşayış olunmayıb. Kupçalıdır, kupçası əldədir. Alıb rahatlıqla da əşya qoyub 500 manata icarəyə verə bilərsiniz. Yer ideal yerdir. Sürət qatarı 28 maya gedən sürət qatarının tam yaxınlığında yerləşir. Burada yataq otağımızda, yataq otağından da eyvana çıxışı var. İstilik sistemi kombidir. Qaz, su, işıq fasiləsizdir. Mənzilin baxışı yoladır. İstilik sistemi kombidir. Qeyd elədiyim kimi işlək liftdir. Mənzilimizin mətbəx hissəsidir. Mətbəx möbili yığılıb tam hazır vəziyyətdədir. Mətbəxdə, dəhlizdə və sanitar qovşaqda döşəmə istipoldur. Mənzilimizin giriş qapısıdır. Seyf qapıdan əvəzlənib. Girişdə solda yerləşir mənzilimizin ümumi sanitar qovşağı. Bütün aksiyyaları quraşdırılıb tam hazır vəziyyətdədir. Bir daha qeyd edim, mənzilin ümumi sahəsi 56 kvadrat metrdir, kupçası 50-dir. Start qiymət 113 min manat təyin olunub. Real müştəriyə təbii ki, mənzilin içərisində endirim nəzərdə tutulub. Kimə maraq olsa bu mənzil aşağıda qeyd olan nömrə ilə əlaqə saxlasın. Bu və digər mənzillərlə bağlı. Bugünü bu qədər. Sağ olun. Gəl.